Qax rayon polis şöbəsinə müraciət edən 3 nəfər rayon sakini özlərini firma işçisi kimi təqdim edən 2 şəxsin onları aldadaraq pullarını ələ keçirdiklərini bildiriblər. Belə ki, həmin şəxslər satdıqları müxtəlif məişət əşyalarının güya hədiyəli olduğunu, hədiyəni əldə etmək üçünsə çatdırılma xərcinin əvvəlcədən ödəməyin vacib olduğunu bildirərək əlavə pul alıblar. Əməliyyat axtarış tədbirləri nəticəsində dələduzluq əməlini törətməkdə şübhəli bilinən əmioğullar, Şamaxı rayon sakinləri Səfər və Namiq Əsədovlar saxlanılıb. Araştırma zamanı onların her hansı bir firmada işlemediği, ticaret merkezinden aldıkları məişət əşyalarını rayonlarda sattıkları məlum olub. Faktla bağlı araştırma aparılır. Onların əməllərindən zərər çəkən başqa vətəndaşlar olarsa, polisə məlumat vermeleri xahiş olunur.